Fevralın 18-i ve 19-unda Şaxdağ Turizm Mərkəzində ümumilli lider Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə təşkil olunmuş Həvəskar Dağ Xizəyi yarışı çərçivəsində flashmob keçirilib. Flashmob Turizm Könüllüləri Təşkilatının üzvləri və Azərbaycan Turizm və Menecment Universitetinin tələbələri tərəfindən təşkil olunub. Tədbirdə iştirakçılar pankartlarla ümumilli lider Heydər Əliyevin təsvirini və 100 il yazısını nümayiş etdiriblər.